Herkesten xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Bugün Moskva şəhərində yaşayan soydaşlarımız Azərbaycan səfirliyinin qarşısına toplaşaraq vətənə, doğma yurdunu döyüş meydanında qoruyan oğullarımıza, şəhidlərimizin ailələrinə dəstəklərini ifadə ediblər. Reportun Rusiya bürosu xəbər verir ki, aksiyada iştirak edən 100-dən çox soydaşımız Qarabağ bizimdir, Qarabağı heç kimə vermərik şüarlarını səsləndiriblər.